Haradaydın bala? Niye haber eləmirdin? Ha? Biraz qal burada. Ağlım başıma gəlsin. Bu dəqiqə səhər öldürmək olsun da məni sərf eləmir. Dayı! Məni burada qoyub getmə! O səni qaçırdan adı neydi? Tahir. Şikəst! Bu nə vaxtın gedməkdi, ay Yaqut? Ürəyimə girməmişdin, amma evdə dayağım idi. Qaytarmalıyam səni. Nə olur olsun, qaytarmalıyam. Sənin başqa oğlun da var imiş. Hə? Özdə məndən böyük. Heç təsəvvür eləyirsən, Canan xanım bunu öyrənəndə necə olacaq? Hardan biləcək Canan xanım bunu? Sən onu Canan xanımın hardan biləcək bunu? Hə? Mən deyəcəm. Boğarma. Yoxu öldürürəm öz əllərinə. Başa düşdün? Boğaram. Başa düşdün məni? Hə? Heç təsəvvür eləyirsən, Canan xanım bunu öyrənəndə necə olacaq? Hardan biləcək Canan xanım bunu? Sən onu Canan xanımın hardan biləcək bunu, hə? Mən deyəcəm. Sən boğarma. Boğub öldürürəm öz əllərinə. Başa düşdün? Boğaram. Başa düşdün məni? Hə? Get. Get de. Yıkıl her şeyi dağıt. Kalk küçelerde. Şerefsiz. Yaxşı mən demedim. Axır əvvəl öyrənəcək de. Nə vaxta qədər gizlənə biləcəksən. Sənə dəxli yoxdur. Sən ağzını möhkəm tut. Mumlu ağzını ve salam. Qalan şey sənin idi. Bəs məndən soruşsalar. Sən kim kaçırmışdı? Mən nə cavab verim? Deyirsən, mənim qaçanların biri Coşqun idi. Əssalam, qalan şey mənlikdir. O niyə? Sənə dəxli yoxdur.
belə lazımdır. Mənə belə lazımdır. Amma mən o Tahiri görsəm var ha. Əmin deyiləm ki, sinirlərimə sahib ola biləm. Sən heç nə eləməyəcəksən. Sakit dur. Mənlik, başa düşdün? Gör oğlunu Ağa bəy müəllim necə qoruyur. Ne kız? Kuş beyin. Burada gör. Bu ne? Kuşkanını verirsen mi beyi? Geçersizlikten de. Ağzı var yiye çıx. Ağa bəy, elə oğluva da iki qardaşı bir-birinə qırdırma. İndi də qulluqçu ilə söhbətləşirsən? Hə? Evin xanımını evdə tapmayanda məcbur qulluqçu ilə söhbət edirik. Ya xörək bişirmək öyrədirdin, ya qab yumaq? Yox, düyü təmizləmək. Mən onu nə danışa bilərəm? Mənim qulluqçu ilə mənim. Nə deyirdi sənə? Eşitdim axı. Qırmaq deyirdi, qırdırmaq deyirdi. Bir dəqiqə lap çaşdı. Mütləq cavab verməliyəm, yoxsa ciyərimi çıxararsan. Sən məni darmadağın eləyirsən. Bu saat cavab verirsən. Deyirəm ki, qabqacağı qırarsan ehtiyatda olacaq ki, qırmaram. Narahat olmayın. Yəni, birinci dəfə deyilək. Bunun üçün çox fikirləşmək lazım idi. O saat cavab verə bilməzdin də. Öz arxalığımı qəbul edin, Cəhan xanım. Sizin 10-15 saniyə zamanınızı zəbd etdim. BMT, Birləşmiş Millətlər Təşkilatının tribunasındakı çıxışınızı gecikdirdim. Sən qorx ki, mən evdə çıxış eləməyim. Sən də mənim çıxışıma cavab verə bilməyəsən. Deyəsən axı, o gün burada sənə dediklərim azlıq eləyib. Deyəsən hələ də başa düşməmsən axı. Ağa bəy, külək vıyıldayar. Amma qayıya heç nə eləyə bilməz. Başa düşdüm, sən deyəm. Thank you.
Kardeşim, necəsən? Gerek bağışlayasan da məni. Səninlə maraqlana bilməmişəm. Daha doğrusu zəng vururam, palata dolmursan. Hə, kefim köçdü. Nədir, yetim əlində qoğal əcaib görünür. Yaxşı, yaxşı, sorur. Diyan bir dəqiqə. Birinci, sən danış hər şeyi. Sonra sən sual vermədən də mən özüm başlayacağım danışmağa. Aha. Aha. Amma sən özün hiss eləyirsən də düzəlmək bir. Hər şey yaxşılığa doğru gedir. Əla, əla. Hə, Cavanşir, indi mən danışım. Əslində bilmirəm sevinməyim düzdür ya yox. Amma içimdə bir xoşbəxtliyi var. Hə, Dəniz məni ofisinə çağırmışdı. Yox, əslində məsələ bu deyil. Başqa şeydir məsələ. Məncə kimsə söz vermişdi ki, oğlanı tapıb gətirəcək. Xəzən, valla bu gün az qalmışdı uşaqlar tutsun onu. Yenə qaçıb getdi. Getsin, sonra səninlə danışaram. Getsin. Qalın Xəzən. Axır vaxtlar çox tez-tez görüşürük nəsə. Buyur. Mən deyəndə inanmırdım. Amma ana tutanlardan biri coşqunaymış. Deyir, başıma torba keçirdilər. Amma səsindən tanıdım. Anar gəlib çıxır. Gəlməməliydi. Bu coşqun niyə belə eləsin axı? Məlumdur. Bunu bilməyə nə var ki? Dostluğun oğlu dənizə görə anardan qisas almaq istəyir. Ağa bəy, dənizin bura nə dəxli var? Uşaq deyilik də biz, Cəlal bəy. Çörəyi də qulağımıza yemirik. Onu özündən soruşarsan. Amma mən hələ ki, indilik heç nə eləməyəcəm. Elə sənə də məsləhətim odur ki, hələ ki, sakit dayanasan. Görək, bunun axırı hara gəlib çıxır. Anar, indi nə eləyəcəksən? İmkan versən yatacağım. Yatmaq üçün sənin yerin var. Sualıma cavab ver. Nə qədər sual vermək olaraq, denən görüm, neyin əməliyəm? İş qurmağın yalan idi, bunu bildik. Xaricə də getmirsən. Atanın şirkətində də işləmək istəmirsən. Mən niyə işləməliyəm axı? Ömrü boyu işləməyəcəksən. Ay, Cahan xanım, nə olub sənə bugün? Bu nə suallar deyə verirsən? Çünki bilirəm ki, axırda gecik tezi atan kimi gedib atların yanında olacaqsan. Pisdi bəyəm. Bala, olanı dağıtmağa nə var ki? İstəyirəm işləyəsən, bütün işləri əlinə alasan. Sən bizim tək evlatmışsan, ey. Dəqi. Bir də gic-gic suallar deyə verirsən. Can xan, tutaq ki, atamın məndən başqa da bir oğlu ya da qızı var. Onda nə olar? Axşam-axşam qanımı qaraltma. Necə ola bilər, elə şey? Belə deyək də, atamın bir oğlu daha var, amma səndən gizli. Əsəbimdən gülürəm. Mən sən atamın qanın içərəm. Mama! Sənin zarafatın da ürəyimi bulandırır. Nə?
Heç təsəvvür edirsən Can xanım bunu öyrənəndə necə olacaq? Boğar. Boğub öldürürəm özəllərini. Axır əvvəl öyrənəcək də nə vaxta qədər gizlənə biləcəksən? Can ağzını möhkəm tut. Və salam. Heç nə. İmkan ver dincəlim biraz. Yatım özümə gəlim. Səhər işlərim var. Bayaq deyirsən ki, işləmək istəmirəm. İndi o nə işdi belə? Dəniz. O məsələ qəlizdir. İndi bitirirəm ata. Tələsmə, qızım. Gülü kim gətirib? Bir rəfiqəm göndərib. Ofisin açılışına görə. Sağ olsun. Əvvəl elə bilirdim ki, anam göndərib. Anamdan xəbər yoxdur. Yox hələ, qızım. Mən dedim axı sizə, qoyun biraz özünə gəlsin. Hər şey yoluna düşəcək. Yoluna düşəcək yox ata. Anam evə gəlməlidir. Mən deyirəm ki, gəlməsin. Bilirəm. Bilirəm ki, sən də evə gəlməyini istəyirsən. Qanın çox qaradı, ya? Hər gün bir xəbər eşitməsən olmur ki. Anarı qaçırdanlardan biri deyəsən coşqunuymuş. Hardan bildin özü dedi? Ağabey dedi mənə. Anar gəlib çıxıb. Bəs coşqunla danışdın? Yox, hələ danışmamışam, amma hələ danışmaq da istəmirəm. Yoxsa ürəyini qıraram onun. Ata, sənin bu anarın atasınla işin var idi, ortaqlığın var idi, o davam eləyir. Hə. Düzünü bilmək istəyirsənsə, qızım, çox peşmanam. Görək də, axırı xeyir olar. Deməm, səndən bir söhbətim var. Elə yaxşı oldu burada danışmağımız. Mama, necə yəni o məsələ biraz qəlizdir? O nə deməkdir? Qəlizdir də. Mama, mənlə açıq danış. Nə var, nə yox, nə olubsa, hər şey konkret denən mənə. Ömrümdə bir səhv elədim. O da gəldi evimin içində. Ağzından çıxanı dedi, mənə getdi. Bir dəqiqə. Başa düşmədim, necə yəni? Kim gəldi? Həyatımın səhvi. Sənin sevdiyin. Dəniz. Dəniz bura gəlmişdi. Bizə gəlmişdi Dəniz. Niyə gəlmişdi ki? Mən nə bilim niyə gəlmişdi? Sizin aranızda olanların hamısını mən bilirəm. Bəlkə o Miladı nədir? Onun üçün gəlmişdi. Gəldi bizə. Danışdınız. Dediyinə görə qırdınız bir-birinizi. Bəs Sonra nə oldu? Heç nə. Ağzından çıxana dedi, üzüyü də çıxartdı, qoydu, getdi. Nə? Necə yəni, mama? Üzüyü qoydu, nə deməkdir? Sən niyə imkan verdin? Sən nə dedin ki ona? Nə dedin ona? Denə mənə. Mən nə dedim? Niyə soruşmursan ki, o sənə nə dedi, getdi? Bunun anası məndən yaxşıymış, yaxşı anıymış, gözəl qadınmış. Bilsə nə dillər vardı onda? Üzüyü qoyub çıxıb gedir, nə dalıcan qaçım? Mama, bunların bura nə dəxli var axı? Sən başa düşürsən ki,
dənizin üzüyü qaytarması mənim bədbəxt olmağım deməkdir. Bədbəxt niyə olursan, hə? Dünyada nə qədər gözəl qızlar, ağıllı qızlar. İstəmirəm, mama. Dilsiz, ağızsız. İstəmirəm, heç kimi istəmirəm. Başa düşürsən, istəmirəm. Mən anca dənizlə evlənəcəm. Mən dənizi sevirəm. Başa düşürsən, mən onu sevirəm. Qampmaz deyilik. Gəlib evimin ortasında mənə dişinin dibindən çıxanı almalıyam sən üçün. Hə, mən onu alacam. Başqa da heç kimlə evlənəsi deyiləm, mama. Bunu yaxşı-yaxşı başa düş. Heç kimlə evlənəsi deyiləm. Mənim xoşbəxtliyim ancaq və ancaq dənizə bağlıdır. Kim də dənizə göz diksə var, ha? Onu mənim əlimdən almaq istəsə, onu öldürəcəm. Öz əllərimdən öldürəcəm. Bugün Cahan xanım məni evinə çağırmışdı. İnanırsan, ata, getdim. Amma getdiyimə də peşman oldum. Mənə demədiyi qalmadı. Ailəmiz təqdir elədi. Düzdür, mən cavabını verdim. Amma başqa şeylər də oldu. Dedi ki, sənin kimi gəlin bizim ailəmizə layiq deyil. Anan evdən gedib. Atan, bilmirəm, üstəlik çox şey dedi. İnanırsan, elə orada ölmək istəyirdim. Sən bir şey deməyəcəksən. Mən də çıxartdım üzüyü, verdim özlərinə, qaytardım. O qədər təhqirin qabağında susa bilməzdim. Dayan görüm. Sən məni ağılsız hesab edirsən, ya uşaq? Sən, səni buradan iti qovan kimi qovmuramsa, bu demək deyil, nə istəyirsən eləyə biləsən. Axır vaxtlar, nə vaxt baxıram, ağa bəyin böyründə peyda olursan. Kişi işdən gələn kimi durursan qulağımızın dibində. Can xanım, mən hər gün 30 ildə nə iş görmüşəmsə, indi də hər gün o işlərlə məşğulam. Yemək istəyənə yemək, çay istəyənə çay. Başqa bir işim yoxdur mənim. Kəs səsini, həyatsız. Yaman dil uzadırsan, ha? Yenə deyirəm, Can xanım.
Mən gündəlik işlərimlə məşğulam bu evdə. Məni evdən çıxartmaq istəyirsiniz? Bəhanə axtarırsınız? Niyə? Ömrümün yarıdan çoxunu bu evə sizə həsr elədiyimə görə? Öz həyatımın üstündən xətt çəkdiyimə görə? Nə olar ki? Necə istəyirsiniz? Çıxartmaq istəyirsiniz, çıxardım. Amma mən bu evdən gedəsi olsam, Can xanım, elə bir fırtına qopardıb gedəcəm ki, özünüz də təsəvvür eləyə bilməzsiniz. Yes. Ah, sən kimsən ki, bu evdə fırtına qopardasan? Bu 30 ildə ağlayıb sızlayan sən deyilsən? Nə oldu sənə? Sənə kim dil verirsə tapacam. Tapacam sənə dil verən kimdi? 30 il danışmadın. Nə oldu birdən-birə? Ondan sonra hər ikinizi sürüm-sürüm süründürəcəm. Hər şeyi körləyən sənsən. Öldürəcəm səni. Qardaşını öldürəcəksən. Sən mənim qardaşım deyilsən, eşitdin? Coşku, mən sən dost bildim. Ürək sirrimi açdım, sənə dedim. Amma sən mənə yalan danışdın. Bacının işləri imkan versə, ananla da görüşəcəyəm, danışacaq. Nəyini küdəniz? Üzüyü qaytarıb. Nə? Üzüyü qaytarıb? A kişi, sənlə necə danışmaq lazımdır? Səni necə başa salım ki, bizdən uzaq dur. Dəniz mənim nişanlımdır. Mən sənin nişanlın deyiləm. Dəniz mənə maraqlı deyil, sənin barmağında üzüyü var, yoxdur. Sən mənim nişanlısan, bitdi. Məni bu dəqiqə anarı qaçıran oğlan maraqlandırır. Biz onu tutan vaxtı bu özü uşaqlardan birini tutur. Özə deyib ki, özüm gələcəm Ağabey müəllimin yanına. Dəniz, məni bu yoldan keçənə dəyişirsən, hə?